Azərbaycanda qadın həyat yoldaşına yuxu dərmanı verib sevgilisi ilə görüşürmüş. Biqaz xəbər verir ki, bu Xəzər televiziyasında yayımlanan Xoşqədəm Hidayət qızının aparıcılıq etdiyi verilişdə yanaraq dünyasını dəyişən Firuzənin atası Qabil deyib. O bildirib ki, mən uşaqlarım üçün gecə-gündüz işləyirdim, səhər gedib axşam evə qayıdırdım. Həyat yoldaşım mənə yuxu dərmanı verirmiş, məni yatırıb sevgilisi ilə görüşə gedirdi. Bu barədə mənə qızım Firuzə dedi. Buna görə anası Zəminə onu çox pis döymüşdü. Mən də Zəminəyə dedim ki, qızlarımı səndən alacağam, deyə bildirib.